Dərs 38. Cədvəlin xanalarının doldurulması. Cədvəl xanalarını doldurmaq üçün ilk növbədə cədvəlimizi çəkmək lazımdır. Bunun üçün alternativ üsullardan biri ilə, yəni cədvəl və haşiyələr panelindəki olan Stavit tablic adlanan düymə üzərində mausun sol düyməsini sıxın və beləliklə sütunların və sətirlərin sayını təyin etmək lazımdır. Bunun üçün biz sütunların sayı hissəsinə 5 rəqəmini daxil edək, qoyub olduğu kimi qalsın. Çislo strok sətirlərin sayında isə bunu rəqəmlərin sayını ixtiyari olaraq göstərək. Məsələn 10 və OK düyməsini sıxdıq. Beləliklə 5 sütundan 10 sətirdən ibarət olan cədvəl yaradıldı. Cədvəl daxilindəki informasiyaları kompüterə daxil etmək və eləcə də cədvəlin içərisinə daxil etmək adi mətnlərdə olduğu kimidir. Məsəl üçün, deyək ki, cədvəlimizin sütunlarının başlıqlarını verək. Bunun üçün dili dəyişək. Klaviaturada mən Shift Alt düyməsini sıxdım. Əgər sizdə Shift Alt düyməsi alınmırsa, Ctrl Shift düyməsini də sıxmağınız kifayətdir və yaxud da bunu mouse vasitəsilə yerinə yetirə bilərsiniz. Cədvəlin birinci sütununa soyadı və digər sütuna keçid üçün tab düyməsi istifadə olunur. Adı. Sütunların digərinə keçid üçün mausun sol düyməsindən istifadə etməyimiz yetərli olar. Məsələn, atasının adı. Tab düyməsini yenidən sıxaq ki, digər dördüncü sütuna seçək. Ünvanı. Və tab düyməsini yenidən sıxdıq və beləliklə sonuncu sütunumuzun başlığını yazaq. Telefon nömrəsi. Gördüyümüz kimi, cədvəl daxilində informasiyaların yazılması adi mətnlərdə olduğu kimidir. Lakin burada bir sütundan digər sütuna keçid həm klaviatur düymələri vasitəsilə, həm eyni zamanda klaviaturada olan tab düyməsi vasitəsilə, beləcə də mausun köməyi ilə yerinə yetirilə bilər. Cədvəl daxili yer dəyişmə, cədvəl daxili hərəkət kursor düymələri vasitəsilə mümkündür. Məsələn, kursorun aşağı düyməsini, aşağı ox düyməsini sıxıram və beləliklə biz digər sətirlərə keçmiş oluruq və yuxarı sıxdıqda isə əksinə, yəni həmin sətirlərə bir-bir qalxmış oluruq. Sağ olun.